Azərbaycan xarici işlər nazirliyi Ermənistanı bölgədə vəziyyəti gərginləşdirən təxribatçı addımlardan çəkinməyə çağırıb. Qeyd olunub ki, Ermənistanın bölgədə vəziyyətə dair Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının iclası ilə eyni gündə hərbi təxribatları davam etdirməsi manipulyasiya siyasətinin davamı kimi qiymətləndirilir və qətiyyətlə pislənlənir. Ermənistanı bölgədə vəziyyəti gərginləşdirən təxribatçı addımlardan və bəyanatlardan, Azərbaycanın daxili işlərinə müdaxilədən çəkinməyə Beynalxaq iqtisaiyyatı çaşdırmaq cəhdlərini davam etdirməyə əvəzinə, üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməyə çağırırıq. Bölgedə vəziyyətin gərginləşməsi məsuliyyəti birbaşa Ermənistanın hərbi-siyasi rəhbərliyinin üzərindədir.